Rusiyanın Krasnoyarsk diyarının Krasnoturanski rayonundaki Cənub Agrar Texnikumunda oxuyan 18 yaşlı tələbə öz qrup yoldaşlarını öldürməyi planlaşdırıbmış. Faktla bağlı cinayet işi başlanıb. FTB məlumatı təsdiq deyib. Bildirilir ki, o cinayet barədə 2020-ci ildə düşünüb. Cari ilin sentyabr ayında isə həyata keçirmək istəyib. Bu məqsədlə aerozol və patronlardan silah hazırlayıb. Həmçinin bıçaqdan istifadə etməyi fikirləşib. İstintaqın versiyasına görə qanlı plana səbəb gəncin onu alçaldan və təhqir edən tələbə yoldaşları ilə münaqişəsi olub. Hazırda gənc psixoloji xəstəlik şübhəsi ilə regional psixoneuroloji dispanserdə müayinə olunur. İstintaq aparılır. Onun həbs olunması məsələsi müzakirə olunur. Xatırladaq ki, bir neçə gün öncə Rusiyanın başqa bir şəhərində tələbə öz oxuduğu universitetdə silahlı basqın etmişdi. Hadisə nəticəsində 8 nəfər ölüb, 28 nəfər yaralanıb.